Saat 12'dir. Tarih değişti. 18 oktyabrda. Müstəqillik günümüz mübarək. Müstəqilliyimizin 23 yaşı mübarək. 96 yaşlı müqəddəs qocanın 23 yaşlı gənc igid oğlu. Azərbaycan, Azərbaycan. Ey qəhrəman övladın şanlı vətəni. 96 il əvvəl qəhrəman övladların şanlı dövlətini yaratdı. Üç rəngli istiqlal bayrağını döşlərində gezdirən buradakı vətən ailəsi bizlərdən, orada 28 Mayıs istiqlal qurbanlarının əziz ruhları hüzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həssəsi şairin deyikilə dilə getirirəm. Sən bizimsən, bizimsən, durdukça bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Bugün Adiyeri xatırlamamaq olmaz. O dövrə qısa nəzər salaq, bugünün dili ilə desək, o vaxt ki, dünyadakı, regiondakı siyasi vəziyyət elə bugünkü kimi idi. Nə fərqi var? İşit yox idi, əvəzində Daşna Kustiyum Partiyası vardı. Əlqayda yox idi, Bolşeviklər vardı. O vaxtda Rus və İngiliz dillilər şərq ölkələrinə hücum edirdi. İndi də. İndi Əfqanistan var, İraq var, hətta Ukrayna var. Neysə, o vaxt ki, Bolşevik terror qruplaşması digər terror qruplaşmalarıyla, birgə hücumlarla Adiyeri işğal etdi. Və o vaxt ki, var gücü ilə bu dövlət 23 ay duruş gətirə bildi. 23 aylıq körpənin büdcəsi nə gəzirdi, güclü ordusu nə gəzirdi, ortada yalnız ürək vardı. Üç rəngli bayraq vardı, himn vardı, azərbaycançılıq vardı, can vardı. Bu isə soyuq hərb qanunlarına duruş gətirə bilməzdi. Dünyanın növbəti parçalanma dövrü idi. Bu tarixin sonrakı 70 ili yaxşı deyil. Sovetdən çox danışmayaq. Bir an deyim ki, bu boyda imperiya düz 70 il 23 aylıq dövlətin qoyub getdiyi irsi dağıtmağa çalışdı. Düz 70 ila bacarmadı. 70 il alimlərimiz tariximizi ürəyində gizlədib qorudu. Nənələrimiz bayatlarımızı sandığında gizlədib qorudu. Dilimizi dilimizdə gizlədib qoruduq. Məscidimizi qoruduq, dinimizi qoruduq, adətlərimizi qoruduq. Millət olaraq ruslaşmadıq, ateistləşmədik, dözdük və nəhayət o gün gəldi, müstəqil olduq. SSR-nin dağılması ilə yaranan tarixi şərait nəticəsində 1991-ci ilin oktyabrın 18-də Ali Sovetin sesiyasında tarixi sənəd, dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul edildi. Üç rəngli bayraq öz yerinə, məxsus olduğu torpaqların üzərində dalğalanmağa başladı. İlk illər çətin oldu, çox çətin oldu. Yeni yaranan dövlətə həmlə çox olar. Bir tərəfdən mənfur qonşularımız ərazilərimizə soxulması, digər tərəfdən dövlətin formalaşmaması. Təsəvvür edək, müharibə və formalaşmayan dövlət. Çətindir. Bugün bayramdır, yaxşı şeyləri xatırlayaq. Ondan danışaq ki, bu millət ona kimin lazım olduğunu da düzgün və vaxtında seçdi. Xilaskarını tapdı, dövlətini qurdu. Ulu Öndər hakimiyyətə gəldikdən cəmi bir il sonra əsrin müqaviləsi imzalandı. Bu müqavilənin Azərbaycan dövlətinin formalaşmasındakı rol haqqında danışmaq məncə yersizdir. Bu müqavilə ilə biz öz milli sərvətlərimizə sahib durduq. Bütün dünya bildi ki, Azərbaycan bizimdir. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan? Ateşkəs elan olundu. Büdcəmiz formalaşdı. Ordumuz formalaşdı, dövlətimiz formalaşdı. Azərbaycançılıq məfkürəsi yenidən gündəmə gəldi. Bugündən danışaq. Dünyanın parçalanması davam edir. Dünyadakı siyasi vəziyyət əsrin əvvəlindən mahiyyətcə çox dəyişməyib. Terror yenə də var, işğallar yenə də var. Amma indi regionda müstəqil siyasəti, müstəqil iqtisadiyyatı, güclü ordusu olan bir ölkə, Azərbaycan dövləti var. Avropanın enerjisinin asılı olduğu regional enerji layihələrinin müəllifi olan gənc dövlət. Regionda güc mərkəzinə çevrilən gənc dövlət. BMT-nin Təhlükəsizlik Şurasına rəhbərlik edən, dünyadakı proseslərə öz müstəqil münasibətini ortaya qoyan bir gənc. Sözü bir çox dövlətlər üçün vacib olan bir gənc. Məncə, möhtəşəm gəncdir. Sadəcə müstəqilliyimizin ilk illərindən bəri həll olunmayan Qarabağ kimi böyük bir problemimiz qalıb. Siyasi güclərin həllinə hər cür mani olmağa çalışdığı bir problem. Real güc məsələsinə gəldikdə indi uşaq da bilir ki, biz ermənilərlə müqayisədə müqayisə olunmayacaq dərəcədə güclüyük.
Sadəcə proses başqa cür gedir. Məsələn, biz Ermənistanı beynəlxalq enerji layihələrinin hamısından kənarda qoymaqla iqtisadi baxımdan məğlub etmişik. Bu proses davam edir. Xoş sonluğu gözləmək lazımdır. Ümidli olmaq lazımdır. Bax, indi üç rəngli bayrağımız yerini tutub. Faktik olaraq dünyanın ən uca bayrağıdır. Müstəqilliyinizin dadını çıxarın. Bayramdır. Bayramınız mübarək. Allah Azərbaycanımızı qorusun.